Ağcabədi rayonunun Arazbar kənd sakini Teymur Şirinovun ailəsində iki qız övladı böyüyür, Rəfiqə və Fatimə. Təəssüflər olsun ki, bu uşaqların hər ikisi serebral iflic xəstəsidir. Teymur Şirinov ailəsini fəhləlik etməklə və təbii ki, bir də övladlarının xəstəliyinə görə aldığı pensiya ilə dolandırır. Amma son iki ayda Fatimənin əlilliyə görə aldığı pensiya dayandırılıb. Bu da ailənin dolanışığına birbaşa təsir göstərir. Qızım Fatimənin hal-hazırda pensiyası kəsilib, iki ayda onu ala bilmirəm. Xahiş edirəm, ona köməklik göstərin, vəziyyətimi də görürsünüz. Ona görə mən müraciət eləmişəm ki, mənə köməkli olunsun. Özüm fəhlə işləyirəm. Onun mən pensiyasından gücün ki, ərzağın ödüyürüm. Pensiyası da kəsiləndən bəri mən heç bir şeyə ala bilmirəm. Pensiyası iki aydır kəsilibdir. Onunla dolanıq, malicəsini onunla elətdiririk. İndi kəsilibdir, elətdirə bilmirəm. Heç bir yerdən köməyim yoxdur. Vəziyyətə aydınlıq gətirmək üçün Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinə müraciət etdik. Oradan bizə bildirdilər ki, ərazi üzrə Tibbi Sosial Ekspert Komissiyası ailə ilə əlaqə saxlayıb və Fatimənin təkrar baxışa gətirilməsi istənilib. Daha sonra Teymur Şirinov bizimlə əlaqə saxladı və verilişimizə onların probleminə işıq saldığı üçün minnətdarlığını bildirdi. Teymur Şirinov qeyd etdi ki, Fatimənin pensiyası bərpa edilib və onların problemi artıq geridə qalıb.